Hər vaxtınız xeyir, realdasız. Bəli, bugündən etibarən Bakı metropolitenine yeni qatarlar gətirilib. 5 vaqondan ibarət 4 qatar müasir standartlara cevap verir. Hazırda 4 qatarın 4-ü də depodadır. 2 həftə 20 gün ərzində qatarlar texniki baxışdan, sazlamadan və tənzimləmə prosesindən keçəcək və yalnız bundan sonra istismara buraxılacaq. İstismar müddəti bitən köhnə qatarlarsa xəttdən çıxarılacaq, utilizasiya olunacaq. Qeyd edim ki, Bakı metropolitenində bununla da ümumi qatarların sayı 56-ya çatır, vaqonların sayı isə 280-dir, yeni qatarların sayı isə 19-a çatır. Ümumiyyətlə, yeni qatarların texniki xüsusiyyətləri ilə bağlı daha ətraflı məlumatı bizə Bakı metropolitenin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bizə məlumat verəcək. Xoş gördük, Bəxtiyar müəllim. Artıq yeni qatarlar depodadır. Texniki xüsusiyyətləri, onların üstünlükləri nədən ibarətdir? Salam, hər vaxtınız xeyir olsun. Təbii ki, Bakı metropoliteni üçün əlamətdar günlərdən biridir. Daha 4 yeni qatar gətirir qeyd etdiyiniz kimi. Texniki xüsusiyyətlərindən danışarkən əlbəttə ilk növbədə biz sərnişini nəzərdə tutmalıyıq və onun üçün üstünlük yaradacaq elementlərdən danışmalıyıq. Yeni qatarlarımız ilk növbədə sərnişinlərimizin kondisionerli adlandırdığı, yəni mikroiqlim nəzarəti sistemi ilə təchiz olunub. Bu isə o deməkdir ki, havanın normal hərarət şəraitində saxlanılması, eyni zamanda mikroiqlim şəraiti dedikdə havanın zərərsizləşdirilməsi və son dövrlərdə aktual olan bir məsələdir. Bu ki, məsələlərin hər birisi optimal şəkildə nəzərə alınıb. Eyni zamanda ultrabənövşəyi lampalar da var. Havanın zərərsizləşdirilməsində bu lampalar da xüsusi rol oynayır. Ümumiyyətlə götürdükdə sərnişin rahatlığı baxımından çox yeniliklər var. İlk növbədə onu qeyd edim ki, əvvəlki nəsil qatarlarla müqayisədə bu qatarlarda qapılar daha enlidir. Bu isə stansiyada dayananda, xüsusən sərnişinlər sıx olanda stansiyada, onların rahat minib düşməsi üçün şərait daha da genişləndirilmiş olur. İkinci vacib elementlərdən biri, bütün vaqonlar arasında artıq özünüz də müşahidə edirsiniz ki, birbaşa keçidlər var. Bu sərnişinlərin vaqon boyunca rahat paylanması, onların rahat vaqonla hərəkət edib istədiyi qapıdan çıxıb minməsini, eyni zamanda sərnişin tutumunu da bir qədər artırır. Yeri gəlmişkən onu da xüsusi qeyd edim ki, yeni qatarlarda bir vaqonun sərnişin tutumu baş vaqonda 315, orta vaqonlarda isə 329 nəfərdir. Yəni bu kimi rahatlıqlardan kifayət qədər çox danışa bilərik. Ən əsası odur ki, artıq Bakı metropolitenində sizin qeyd etdiyiniz kimi yeni qatarların sayı 19-a, ümumən vaqonların sayı 95-ə çatır. Hər gün xəttdə olan qatarları sayını nəzərə alsaq, yəni 56 qatardan 40-46 daim müntəzəm olaraq xəttdə olur. Bu isə o deməkdir ki, təxminən qatarlar yarı bayarı artıq yenilənmiş qatarlardır və bu da təbii ki, sərnişin rahatlığını ən optimal şəkildə təmin edir. 2 həftə depoda olacaq. Burada texniki baxışdan keçəcək. Nə zamana ümumilikdə nəzərdə tutulub ki, bunları istismara verilsin? Ümumiyyətlə, təxminən qeyd etdiyiniz kimi 14 gün, 20 gün arası iş günü müddətini təbii ki, nəzərdə tutulur. Sazlama işləri aparılır. Bu sazlama işləri üçün bu il Rusiyadan da mütəxəssislər gəlib. İstehsalçı zavodun mütəxəssisləri sazlayacaq. Amma Bakı metropolitenin təbii ki, mütəxəssisləri nəzarəti və birbaşa iştirakı şəraitində. Onu da xüsusi qeyd edim ki, ötən il, bilirsiniz, pandemiyanın çox ağır bir dövrləri idi. Həmin vaxtda 20 yeni vaqon gətirilmişdi. Həmin vaqonları artıq Bakı metropolitenin öz mütəxəssisləri yerli şəraitdə tənzimlədilər, sazladılar və xəttə buraxdılar və bu çox uğurlu oldu, çünki son illərdə Bakı metropoliteni mütəxəssisləri müntəzəm olaraq vaqon istehsalçıları ilə təcrübə mübadiləsi keçir və bu ildə bu ənənə bizim mütəxəssislərin inkişafında da xüsusi rol oynayacaq. Yəni belə incə nüansları çox olan bir məsələdir, amma inşallah yaxın bir ay ərzində artıq bu qatarlar xəttə buraxılacaq və qeyd etdiyiniz kimi zamanı çatda istismardan çıxarılmalı olan qatarlar da xəttdən çıxarılacaq və utilizasiya olunacaq. Yəqin ki, yeni qatarlarda da sosial məsafəyə nəzərdə tutan işarələr olacaq. Təbii ki, pandemiya davam etdikcə xüsusi karantin rejiminin müddəti də bilirsiniz ki, avqust ayının 1-nə qədərdir hələ və sonrakı müddətlə də bağlı nə qərar veriləcək bilinəcək. Bu müddət ərzində sərnişinlərimizdən dəfələrlə rica etmişik ki, sosial məsafənin qorunmasına xüsusi riayət etsinlər. Ümumiyyətlə bir məlumatı da sizə verim ki, hal-hazırda Bakı metropolitenin sərnişin daşıması 2019-cu illə müqayisədə təxminən yarı bayarı azdır. İyun ayının statistikası və bugünə olan statistikada həmin sərnişin sayının 2 dəfə az olmasını göstərir. Bu da təbii ki, sosial məsafənin qorunmasına uyğun şəraitdir. Amma bundan da vacib olan məsələ tibbi maskaların taxılmasıdır və bunu da rica edirik bütün sərnişinlərimizdən. Çox sağ olun ətraflı məlumat üçün. Qeyd edim ki, yeni qatarlarla bağlı ətraflı reportajımız olacaq. Real televiziyasının növbəti xəbər bloklarından xüsusi reportajımızı izləyə biləcəksiniz. Bizdən bu qədər.